hər vaxtınız xeyir hörmətli televiziya tamaşaçıları. Müasir Cəmiyyət və İslam verilişi yenidən efirdədir. Qarşıdan 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günü gəlir. Elə bugünkü mövzumuzu da həmrəyliyə həsr edəcəyik. Odur ki, vaxt itirmədən keçək qonaqlarımızın təqdimatına. Bugünkü qonaqlarımız Dünya Azərbaycanlıları Konqresinin Daimi Şurasının sədri Əjdər Tağzadə və İlahiyyat Elmləri doktoru Samirə Həsənovadır. Xoş gəlmisiniz. İstədim ki, söhbətimizə Əjdər bəydən başlayaq. Azərbaycanlılar hər il dekabrın 31-ni həmrəylik günü kimi qeyd edirlər. Ümumiyyətlə, həmrəyliyin bir gün kimi qeyd edilməsinin sizcə hansı əhəmiyyəti var, Əjdər bəy? Xanım, bilirsiniz ki, indi Gülüstan müqaviləsi, yəni Azərbaycanın parçalanması, düzdür, o zaman İran adlanan yerdə hakimiyyət, türk hakimiyyəti olub, qacarlar türk olublar, ruslar gəlib və Azərbaycanı parçalayıblar. Bu, türk dövlətinin İran adlanan yerdə tərkibində olan farslar və başqa etnik qrupların təmsilçiləri maraqlı olublar Azərbaycan parçalansın və ruslar da o zaman genişlənmə fikrində idilər, isti sulara çatsınlar. İndi Gülüstan müqaviləsini 100 illici qutarır. O müqavilədə bir bəndə var ki, yəni bu 100 illikdən sonra bu demək qutarır. Qüvvədən düşür. Layan fəkk olur, özü də yazılmış. Yəni bir millət parçalanıb, yəni bir millət ruhda bir, kültürdə bir, dildə bir, dində bir, məzhəbdə bir, və ənənədə bir, gələnəkdə bir parçalanıbdır. Və bu parçalanmış, yəni insanın canı cövhərində də, naturada da belədir. Hər bir şey parçalanır, demək o elektronlarda da belədir. Və bu bir-birinə qovuşmaq istəyir. Azərbaycanlılar da, Azərbaycan türkləri də bu faciəni başdan atmaq istəyirlər. Keçmiş Sovet İttifaqı zəiflənən gün, o gün ki, elə zamanı yetişdi, düz o zamanda, Azərbaycanda demək ki, hər iki tərəfdən o məftul sərhədləri hücum apararaq, cəmat gördünüz ki, o Arazın o soğuk, dalğalı günlərində cəmat buradan Otaydakı ailəsini çağırır, o əndən bir yana çağırırlar. Və elə o günlərdə bu həmrəylik məsələsi, yəni millət həmrəydi, tövləsin. Millət həmrəylikdi, həmrəydi ki, öz parasını tapsın. Bəs siz necə hesab edirsiniz, Samirə xanım? Həmrəyliyin gün kimi qeyd olunması, həmrəyliyin inkişafına necə təsir göstərir? Həqiqətən, bugün doğrudan aktual məsələlərdən birinə toxunursunuz, Köyün xanım. Demək istəyərdim ki, yəni bu bayram günləri yaxınlaşanda, hər hansı bir günü qeyd etmək məsələləri ortaya çıxanda, nədənsə bu müsəlman aləmində biraz belə çaxnaşma baş verir ki, görəsən biz bayramları qeyd etməliyikmi, görəsən bunlar bizim üçün əhəmiyyətlidirmi, görəsən İslam bunları qəbul edirmi və s. və ilaxır. Və bəzən daha çoxunluqdur belə bir düşüncə ki, İslam bunlara qarşıdır. Amma bu fikir haradan əmələ gəlib, sözünün özü mən onu çox başa düşə bilmirəm. O haqda biz söhbətimizin sonraki mərhələsində danışacaq, Samirə xanım. Konkret olaraq, yəni bir günün qeyd olunması həmrəliyin inkişafına necə təsir göstərir sizcə? Yəni, əslində, İslam bilirsiniz, ümmət anlayışı var İslamda. Yəni, İslam bütün millətlərin bərabərliyi, birliyidir. Yəni, İslamın damı altında bütün millətlər birləşir. Və bir millət öz ətrafında birləşə bilmirsə, bir millət tam deyilsə, o bir millətlər necə inteqrasiya oluna bilər? Yəni, necə onlarla birləşə bilər? Yəni, demək ki, onların da içində mütləq bir birlik olmalıdır. Və İslam həqiqətən cins, irq, ayrımı olmadan bütün insanların birləşməyinlə tərəfdardır. Və əgər bir millət özü birləşirsə, bu özü ayrıca bir gücdür. Bu İslamla, çünki biz müsəlman İslamı qəbul etmiş bir millətik və İslamı qəbul etmiş bir millət olaraq birləşməyimiz bu İslamın özünü gücləndirən bir faktordur. Yəni, bunu dağıdıcı bir faktor yox, yəni olmaz bir faktor yox, əksinə mümkün olan və lazım olan, İslamın tərəf olduğu bir faktordur. Əgər belə olmasaydı, həqiqətən də bugün Əlbəy Hüseynzadələr kimi, Ağabəylər kimi, yəni Ağoğullar kimi insanlar İslamın içindən çıxmazlar. Onlar bir müsəlmandırlar və İslamı adından çıxış eləyən müsəlmanlardırlar. Məsələn, Rəsulzadənin müasirləşmək, islamlaşmaq, türkləşmək prinsipi var. Bunlar birləşdirici prinsiplərdir. Yəni, müsəlmanlı türkünü ayırt etmədən İslam bayrağı altında birləşmək, türklük bayrağı altında birləşmək, ondan sonra İslam bayrağı altında birləşmək kimi prinsiplərdir. Nə gözəm. Əjdər bəy, qeyd etdiniz ki, Azərbaycanın inkişafı üçün həmrəy olmaq vacib məsələdir. Necə hesab edirsiniz? Bugün Azərbaycan türkləri həmrəy edilərmi? Demək ki, türkün o birləşməyə gedən ruhunu sındırmaq olmaz. Ancaq bu günlərə çətinliklər var. Baxın, görün ki, biz bu son 100 ildə bütövlüdə türkü parçalayıblar, topraqlarını əlindən alıblar, özün-özünə beganə ediblər, kimliyinə, varlığına, keçmişinə, hər şeyinə beganə ediblər. Və
İndi 20 ilə 20-li 20 il olanda yenidən bu Türk ayağı üstə durur, özəlliklə Azərbaycan. Mən deyə bilərdim ki, bəlkə bunu deyəndə mənim demək ki, soydaşlarım, qardaşlarım incəyirlər. Mən deyə bilərdim, deyə bilərəm ki, buna mən inanıram ki, Türk dünyasının ürəyi Azərbaycandır. Və ya doktorxanada söylədilər. Əhməd ağa oğulları, Əli bəy Hüseynzadələr və Qasparalılar və bunlar, yəni bunlar Əcəl bəy, onlar tarixi şəxsiyyətlərimizdir. Bəs söhbət bu gündən gedir. Bu gün yəni, Azərbaycan türklərində həmrəylik hissedirsiniz. İndi Azərbaycan türklərində siz təkcə Bakının o nə deyirsiz, Darısxaliya, Bəzəhli küçələrinə baxmayın. Çıxın bizim demək ki, rayonlara, çıxın Azərbaycanın güneyinə. Azərbaycan da Azərbaycandır. Azərbaycanın güneyində əgər qızlarımız, qadınlarımız işkəncələr altında durur, demək ki, səbaziya çığırır, haray haray mən türkəm və Azərbaycanlıyam, yəni bu həmrəliyə tərəcək. Əgər bu milyonlarca insan çıxır çölə və yeməyi, hər bir şeyi o ağır işkəncələrin altında, basqının altında əyağa durursa, onda demək ki, türk həmrəliyi var, bir həmrəliyi var. Və bir şey mən söyləyim, xanım doktor söylədilər, heç vaxt İslam həmrəliyə biricə qarşı olmayıb. Ərəb milləti, millət olub o zaman ki, Həzrəti Məhəmməd demək ki, Əbu Sofiyanları da çəkib o birliyin içinə. Ərəbi bütövləşib, bütövləşdirib, Ərəbi demək ki, bir əliləyibdi, sonra bu İslamı demək ki, onun yolu ilə qabağa veribdi. Bugün Azərbaycanlılar, elə o müsəlman da bilməlidir, əgər bütövləşməsə, birləşməsə, heç onun dini də qalmayacaq, məzhəbi də qalmayacaq. Bir şey diqqət çəkmək istəyirəm ki, Yoxan, doğrudan da müəllim çox gözəl şeylərə toxundu. Yəni, bir insanın əhəmiyyətli olan, insan şəxsiyyətinin formalaşmasının əhəmiyyəti olan şey onun kimliyini, o kişiliyini tanımasıdır. Yəni bir İslam bir insan müsəlman ola bilər, amma o insan kimliyini tanımırsa, kim olduğunu, kökünü, əslini tanımırsa, o insanın İslamı da biraz sual altında olacaq. Çünki o tam olaraq qavraya bilməyəcək harda olduğunu. Harda olduğunu qavramaq üçün həqiqətən də o milli kimlik də ola bilər. Yəni bu milli kimlikdən başlayır təbii ki, hər şeyin kökü onu tanımalıdır. Necə hesab edirsiniz Samirə xanım? Azərbaycan türkləri hansı mövzularda daha çox həmrəy olmalıdırlar? Valla sözün düzü Azərbaycan türklərinin məncə milli dəyərləri olan qiymətlərində həmrəy olmalıdırlar. Onlar keçmişlərinə, adətlərinə, örf adətlərinə bağlılıqlarında həmrəy olmalıdırlar. O milli təfəkkür, milli şuur, vətən vətənə olan sevgi məsələsində həmrəy olmalıdırlar. Milli məsələlərdə. Bu mövzu ilə bağlı elə bizim bir sorğumuz var. Biz hansı mövzularda həmrəy sualı ilə sorğu keçirmişik? Görək bəs vətəndaşlarımız hansı cavablar verib? Azərbaycanın müəyyən problemləri var. Dağlı Qarabağ problemi. O problemin tanınılmasında, milli mənəvi dəyərlərimizin tanınılmasında, ən əsası dilimizin tanınılmasında bunlar bir olmalıyıq. Həm dünya Azərbaycanlı bunu təbliğ eləməlidir. Birləşib torpağımızı almaq uğrunda həmrəy olmalıyıq. Azərbaycanlılar hər şeydə bir olmalıdırlar. Məsləkdə bir olmalıdırlar, sözdə bir olmalıdırlar, əməkdə bir olmalıdırlar. Dünyada Azərbaycanlılar həmrəy deyil. Olsaydı, əgər həmrəy olsaydılar, dünyada Azərbaycanlıları incitməzdilər. Onların hüquqları qorunardı. Mən belə fikirləşirəm. İqtisadi həm də mənəvi cəhətdən bir-birinə dayaq olmalıdırlar. Həmrəli ilk növbədə bizim ən qlobal problemlərimiz olan Qarabağ problemində onlar mənlə gəlir. Ən azından indi bu durub yəni müharibə eləməsələr belə ən azından öz fikirləri ilə, öz işləri ilə dünyaya bəyan eləməlidirlər ki, həmrəy olaraq. Həmrəy deyilik deyənlər də var idi, həmrəy deyənlər də var idi və daha çox vurgulandı ki, biz milli məsələlərdə həmrəy olmalıyıq. Lakin bəzi vətəndaşlar sorğuda da qeyd olunduğu kimi narazılıq edirlər ki, milli məsələlərdə də həmrəy deyilik. Bu fikirlə razılaşırsınızmı Samirə xanım? Yəni, bir baxıma, bir az razılaşıram. Yəni, həqiqətən bugün çox fikir ayrılıqları var. Bu da informasiya çoxluğundan bəlkə irəli gələ bilər. Bir də maariflənmənin, bu mövzudakı maariflənmənin nisbətən dar olduğu, az olduğu bir dönəmdə yaşayırıq bəlkə də. Ümumi milli məsələlər var. Deyək ki, Dağlıq Qarabağ problemi və yaxud soqrımlar, dünya tanıdılması və s. Sizcə bu məsələlərdə həmrəylik varmı? Biraz o təfəkkürə məncə varırıq ki, artıq həqiqətən bizim bir torpağımız var, onun bir bütünlüyü var. Biz bunun haqqında yəni, bir olmalıyıq, bərabər olmalıyıq ki, bizi kənardan görən, bizə düşmən olan, düşmən sərhədimizdəki düşmənlər bizi artıq bu uğurda mübarizə aparan insanlar kimi tanısınlar. Məncə var. Yəni var, ancaq kifayət qədər deyil. Kifayət qədər deyil bəlkə, amma olmağa doğru gedir. Bunun səbəbi ola bilərmi ki, Əjdər bəy, milli məsələlər kifayət qədər işıqlandırılmır Azərbaycan mətbuatında. O xanım doktor buradadılar. Bir şeyi izninizlə mən söyləyim. Mən türk millətçisiyəm. Azərbaycanlıyam, türk millətçisiyəm. Amma millətçiliyin İslam'a qarşı bir şey yoxdur. Millətçilik dinə qarşı deyir. Türklər dinə qarşı olmayıbdır.
Düzdür, biz o çağdaşlığı, müasirçiliği, dünyəviçiliği qəbul edirik. Bugünkü dünyada sərgilənən o demokrasinin düzgün o yönü ilə, tərəfi ilə biz həməşə barışmışıq və həməşə demokrat olmuşuq, demokrat da olacaq. Amma İslam'a qarşı, heç bir millətçi İslam'a qarşı çıxa bilməz danışığında, tavrında. Mümkün də deyil. Yəni, millətimiz əmin olmalıdır ki, Azərbaycan türkləri, bizim Azərbaycanın güneyində, quzeyində olan hərəkatımız, o bütövlükə gedən yolumuz, İslam'a qarşı ola bilməz. Bu mövzu ilə bağlı elə bizim bir sorğumuz var. Görək bəs vətəndaşlarımız hansı cavablar verib? Əsas məsələ odur ki, hər bir xalq öz milləti sevməlidir. Əgər o sevmirsə, demək onda insaniyyəti yoxdur. Əsas xalqın ki, bir-birinə qarşı mehribançılıq, millətpərəstlik. Bu vaxtilə biz millətpərəstlik olmuyor bizdə. Ona görə də biz pis vəziyyətə düşmüş. Çox gözəl ayələr var. Dinindən, dilindən, irqindən asılı olmayaraq Allah Taala hamını yaradıb və hamı da qardaşdır. Bu qardaşlıq arasında da milliyyətçiliyi ortaya salmaq mümkün deyil, qeyri-mümkündür. Bəli, müsəlman milliyyətçi olmalıdır. Və bunun tarixdə ibrəti var, örnəyi var. Zeygögaf deyirdi ki, Türk camiyasında milliyyətçiliklə deyil, ümmətçiliklə millət ayaqda tutmaq olar. Müsəlman ürəyi açıq, təmiz insandır. Müsəlmanı mən belə bilirəm. Milliyyətçilik yox. Hər bir kəs gərək öz millətini sevə. Bu birinci şərt. Öz millətini sevməyən başqa millətə hörmət eləyə bilməz. Ona görə bizdə də elə xüsusiyyət var ki, biz ən çox başqa millətlərə daha çox hörmət eləyirik. Nəinki özümüzə. Mən demirəm millətçi ol, millətçi kimi nəyisə elə, yox. Amma hər xalqın özünün milli uruğu var. Həmən uruqda uşağı da, böyüyü də tərbiyə olunmalı.